Hörmətli izləyicilər, biz hal-hazırda Sumqayıt şəhərindəyik və internat məktəbinin məzunları, orada yaşayan sakinlər aksiya keçirirlər. Biz hal-hazırda özünüzü təqdim edin. Kazımlı Məhəmmədəli Ağalar oğlu. Problemimiz nə idi? Problemimiz odur ki, buraya gəliblər. Baxın, bir dənə orada fırladın kameranı. Bax, sosialdan gəliblər. O görürsüz, evləri kupçaya verirlər. Gəlin, tələb eləyin də. Üç o tələb eləmişik. Bayaq tələb eləmişik deyirlər bizə adəti olmayan mövzulardır. Problem odur ki, bax, üzr istəyirəm, üç uşaqla, dörd uşaqla. Bax, məndə üzr istəyirəm, üç uşaq var. Eləsi var ki, dörd uşaqlıdır. Bizə bir otaqlı evlər verilir. Yəni, bütün cəmiyyətdəki kateqoriyalara üç otaq, uşaq sayına görə ev verilir, bizdə bir otaq verilir. Bunun səbəbini biz bilmək istəyirik. Niyə görə bizə bir otaqlı verilir? Hal-hazırda bax gəliblər sosialdan, çəkirlər bütün hamısını aparıb şey eləyəcəklər, kupçalaşdırıb satışa çıxardacaqlar. Satışa çıxarınca elə verin bizə də uşaq sayına görə. Elə adam var ki, burada üç uşaq, dörd uşağı var, uşağı özü boydadır. Bir otaqda necə yaşasın bu insan? Qızı var, iki qızı, bir oğlu var, özü boydadır övladları. Bu insan bir otaqda necə məskunlaşsın? Neçə indi təzəlicə verilib? 5-6 il olar, 5-6 ay olar ki, verilib. Veriləndə məcburi götürmüş kirayədən ki, gəlib sığınaq. Bu gün də baxırıq ki, kirayədə qalanda yenə bundan yaxşı idi. 2-3 otaqda qalıb 400 zad verib qalırdıq da bir təbii. Bu veriblə biz də deyirik normal evdir. Gəlmişik baxırıq ki, bir otaqlı ev verilib. Adam yaşaya bilmir də, 3 dənə uşaqla mümkün deyil bir otağın içində yaşamaq. Bundan əlavə bizə nə evin əşyasını verirlər, nə evdə bir əşya yoxdur. Biz internat məzunlarıyıq. Bizdə hansısa nöqtələrdə çatışmamazlıqlar var. Yəni, evi verəndə birinci deyirlər. Gəlmişik heç nə. İndi deyirlər, başqa evlərin hamısına kupça veriləcək. İnternat məzunlarına kupçalar. Hal-hazırda bəli, çalışıram. Məcburi burada Sumqayıtda floristi sənətim var, o florist də mövzum. Burada nə qədər boş mənzil var? Burada haradasa 25 dənə rahat bina bomboşdur. 25 dənə bina rahat bomboşdur. Bəlkə də çoxdur. Dövlət çıxardılar. Bilmirəm, satışa çıxardılar. Bu gün indi çəkdiz abi videonun qabağında. Onlar gəlmişdi, kupçalaşdırıb satışa çıxarmaq istəyirlər. Bunu satışa çıxardınca verin bizə 3 uşaqla. Bir otaqlı, çox otaqlı. Atayeva Günel. Məndə 4 dənə uşaqdır. Biri böyük oğlandı, 24 yaşında evlənmək istəyir. Bir dənə otaq veriblər, 9-cu nətimi. 2 dənə ekiz körpə uşağım var, bir dənə də qızım var. Qorxuram 9-cu mərtəbədən uşaqlardan da. Nə bilim, gedirik, gəlirik, vermirlər. Neçə kvadrat veriblər sizə? 40 kvadratdır. Siz də internat məktəbində bilmişsiniz? Bəli, bəli. Yoldaşım da özüm də internat məktəbində oxumuşam. 4 dənə evladım var. 3 dənə oğlandı, 1 dənə qızdır. Mən bir otaqda necə yaşayayım? Uşaq da evlənmək istəyir. Böyük oğlum evlənmək istəyir. Tələb eləmişsiniz mi haqqı? Bəli, bəli, evlənmək. Sizə verilən deyil odur. Mən 4 dənə uşaqla, mən 1 dənə qız uşağım var. O otaqda necə yaşayayım? Olmur axı. Məhmədova Lalə Faiq qızı. Danışın. Yoldaşım məzundur, internat məzunudur. 2 uşağımız var. Biri xəstədir, qüsurludur. Serebral iflic. Bir otaqlı evdə qalırıq. Yəni, çatdırmaq olur. Yusif! Kim danışacaq? Mən şəhid ailəsiyəm. Şəhid anasıyam. Bu vətənə mən o gün oğul verdim. Bu gün mənim torpaqda 22 yaşında balam yatır. Amma mən 5 nəfər, 2 otağa, mən 2 otaqlı ev veriblər. Mənim o 2-ci oğlum 21 yaşındadır, ailəlidir, nəvəm var. 3-cü oğlum isə 19 yaşındadır, heç bir işləmirlər. 5 nəfər biz 2 otaqlı evdə qalırıq. Bəs mən bu vətənə nə üçün verdim oğulu? Mənim oğlumun əskərlikdən bir gün qalmışdı təxris olsun gəlməyinə. Vətən heç nəyə baxmadı, bu hökumət heç nəyə baxmadı. Apardılar mənim oğlumu Qarabağa. Mənim oğlum Qarabağda döyüşdü, şəhid oldu. Amma o şəhid ailəsinə heç bir hörmət görmürəm mən. Çünki 5 nəfər biz qalırıq 2 otaqlı evdə. 19 yaşında oğulla mən bir otaqda yatıram. O biri oğlum isə ailəsiylə, uşağıyla bir otaqda yatır. Mən şəhid anası niyə zalda yerdə yatmalıyam? Nəyə görə mən şəhid anası yerdə yatmalıyam? Mənə bir otaq ayrılmır. Bu evi verirsə, mən o 2 balamı neynəməliyəm? Birini zatən verdim də, getdi. Zatən biri torpaqda yatır. Əgər mənim oğlum torpaqda yatırsa, mən polda yatmamalıyam. Şəhid ailəsi ki, müraciət eləmişsiniz mi? Heç nə müraciət eləməmişəm. Çünki görürəm ki, bu qədər əhali müraciət edib, heç bir nəticə görmürlərsə, indi siz gəlmişsiniz, sizə müraciət edirəm ki, xaiş eləyirəm, mən bir şəhid anası kimi
bu işə bax. Adiyyatı qurumlardan nə istəyirsiniz? Tələbiniz nədir? Şəhid anası? Heç olmasa sakinin içərisində siz şəhid ailəsisiniz. Heç olmasa mənim 2 otaqlı, 3 otaqlı versə mən artıq istəmirəm. 3 otaqlı versə ən azından mən bir ana kimi polda yatmayım. Mənim də öz yatağım olsun. Mən 19 yaşında uşağıma yatırıram yataqda, özüm polda yatıram ki o yatmasın yer. Bəlkə şəhidə otaq düzəltmisinizmi? Güşə düzəltmisinizmi? Həmin otaqda, bəli, düzəltmişəm. Buyurub baxa da bilərsiniz. Çəkiş də eləyə bilərsiniz. Həmin otaqda mən yerdə yatıram. Mənim balam şəkil divardadır, mən isə yerdə. Kim danışmaq istəyir? Yaxınlaşın bir-bir. Hacıyev Balaqardaş. Yaxınlaşın. Mən də internet məzunuyam. 3 uşağım var. 2 qızım. Bir oğlum var. Oğlumun 16 yaşı var, kızımın 15 yaşı, ən kiçik qızım da budur, 6 yaşında. Yəni biz bir dənə otaqda yatırıq. Üzr istəyirəm ya qadınlardan. Mən gəlir yatağa girəndə hansınasa deməliyəm ki, çıxın bayıra, mən əynimi dəyişim yatağa girim. Yəni bir otaqda, yəni alınmır, heç cür alınmır. Siz də internet məzun olmusunuz? Bəli, bəli, bəli. Neçənci ildə veriblər? Bunlar nə vaxt veriblər sizə təhvil? 6-7 ay bundan qabaq veriblər bura. Bəs verəndə demədiniz, etiraz eləmədiniz. Ya bizim etirazımıza baxan yoxdur onsuz da. Bizim etirazımıza baxan yoxdur. Bir dənə qutudur, qoyub bura içindən bir dənə lotereya seçəcəksən də, elə bir lotereya oynayırıq. Şans. Kimin bəxtinə nə düşdü? Ancaq bir otaq yığıblar, bir dənə qutunun içində çəkin, burdan gedin, yaşayın. O da o qutunun içindəki də otaq sayıdır. Yəni mərtəbə sayıdır. Birinci mərtəbə düşür, 9-cu mərtəbə düşür. İşıq olmur, lift olmur. Cəmaat 9-cu mərtəbəyə. İndi mən də 6-dıyam, mən bir təri qalxaram. Və 9-da yaşayanda necə qalxsın? Şəhər lifti də yoxdur. Olmur da, bir deyirsən qutarıb özümüz özümüz yığışıb vururuq yəni. Yəni bir dənə otaqda 5 nəfər alınmır da, yəni mümkünatı yoxdur da bunu. Yəni bunu xahiş edirik ki, bizim necə deyirlər demək dilimizdən bəli, hamısı bilsinlər də bu məsələni ki, yəni Getmişik, deyirlər nömrə qoyun, nömrə qoyuruq. Bir birinci gün zəng eləyiciksə, birinci gün zəng eləyidi ki, biz bu məsələ ilə bağlı demək müraciət elədik, bizə dedilər ki, siz deyidə çəkilin qırağa. Biz də məcburuq ki, oturaq burada. Məcbur qalıb sizi çağırmışıq. Azərim Rəhim Etibaroğlu, mən də internet məzunu qutarmışam, bir otaqla ev veriblər. Paşı demək olar, özüm boyda qızım var. İkisi də namizəddir. Yəni mən bir otaqda qızımın yanında nətər əynimi dəyişim yatım. Və yaxud nətər istirahətmi eləyim. Burada bir dənə jek yox, bir şey yox. Vəsiqəmi polisin üstündə çotdaydım. Vəsiqəmi çıxarıblar çotdan. Gedirəm, niyə çıxarmışam? Mənim evim yox, eşim yox, harada qalım? Yaşadığım yerdən deyir, ara aşağı gət. Yaşadığım yerə gəlmişəm, burada komendata müraciət eləmişəm, sosiala müraciət eləmişəm, polisə müraciət eləmişəm. Hamıda işi yox. Ya havadasam da, mən heç bir işə qəbul olunmuram. Və yaxud hansısa bir işdə alıca gedirəm, vəsiqəmi vurur, deyir ki, yox, sizin vəsiqə açılmır. Heç bir iş görə bilmirəm də yəni. Mən bu arayışımı, vəsiqəmi harada düzəltdim? Bir otaqda bu uşaqla nətər qalır mı? Hamımıza bir qayda Əliyev Kamal Mübariz oğlu. Mən də internat məzunuyam, həm də özüm qaziyam. 2 uşağım var, üçünüz də inşallah namizəd. Oğlumun 16 yaşı var. Əsafırla, 10 yaşı var oğlumun. 8 ildən sonra bu əsgər gedəcək də. Yəni, hər şeyi qoyaq bir qırağa, harasa gedirsənsə, deyirlər yaşayış yerindən arayış gətir. Yaşayış yerindən arayış gətirmək üçün də burdan basa-basa getmək lazımdır. Sosial agentliyə. Sosial agentliyə getmək üçün də burdan insana lazımdır 15 manat pul. Gedəsən sosial nazirliyə, agentliyə. Sosial agentliyə geysən, deyir ki, məsələn, deyirlər, iyun ayında veriləcək. Yəni, çota alınacaq, sus veriləcək. İyun ayı gəlib çatdı, indi geyib deyirəm ki, nə vaxt verəcəksən? Məndən yaşayış yerinə arayış istəyirlər, deyir, iyul ayında gələrsən. İndi iyul ayında yenə də gəlsən, təzəlicə 2 gün bundan qabaq getmişik Sosial Müdafiə Nazirliyinə. Sosial Müdafiə Nazirliyinə getmişik, deyirik, qəbul, deyirlər, Cəlilabaddadır. Ondan sonra gedirik, o birisindən soruşuruq, deyirlər ki, sosial agentlikdədir. Yəni, bilirsiniz necə, bir sözlə də paspasa ötürürlər. Bu onu atır üstünə, o bunun üstünə atır. Konkret, burada məsələn, bura atıblar, bu boyda yaratıblar, bu boyda cəmaat var burada. Burada bax, cəmaat ailəsinin uşağını nə ilə dolandırsın? Bir dənə bax, bir dənə şərait yaratmırlar ki, burada internet uşaqları bir dənə şərait yaratsınlar ki, məsələn, internet uşaqları bir işlə məşğul olsun,
bir işin işləsin. Heç bir şeydə, konkret burada heç bir şey yox. Bura həm də şəhərdən uzaqdır. Bəs nə edirsiniz? Əlbəttə ki. Şəhərdən məcburuq. Bir dənə yerə baxın, buna otlara baxın. Otlar sapsar, bir dənə su zatmır. İndi heç olmasa deyirik cəhənnəmə özümüz eləyək, ağaca da ekək. Ağac əkdə yaxşı, suyu neyin içəyib? Nə də ki marşrut yox. Burdan gərək biz avtobus gərək burdan minək gedək Sumqayıt qrupuna düşək, yarım saatda. Oradan da getməliyik, gərək biz 20 yanvarda bir reys düşməliyik. Bizə bir də lazımdır ki, bizə Bakı avtobusu da verilsin. Yəni biz internet uşaqları nəzərə alınsın, təmin eləsinlər hər bir şeylə. Yəni tək bir dənə quru otaq bir otaqla, yəni heç bir avadanlıq da vermədən veriblər onu. Yəni ki heç olmasa ən azından işlə təmin eləsinlər, nə bilim. Siz onu bilirdiniz, bunlar təqdim olunanda o evlərin prezidentə göstəriləndə bütün hər bir şərait olubdu. Bəs siz sonra onu görmədiniz, tələb eləmədiniz? Biz nə tələb eləyəcək? Məsələn mən gəlmişəm komendant gətirib deyir ki, deyir bir dənə buna deyir qol çək. Tutdururlar uşaqları. Uşaqlar cəmaət gedir orada sosial müdafiə agentliyində tutdururlar. Bax məni 2 dəfə Vüqar Behbudov şərrətdirib atdırıb türməyə. Mən orada bəraət alıb çıxmışam. Nərimanov məhkəməsində Samir Məmmədovun məni tutdurublar ev məsələsini öyrə masazırda. Abşeronda da indi onunla bağlı cinayət işi açılıb. Bəli, sonradan mən tutulanda mən bəraət alıb çıxdım. İndi Abşeronda cinayət işi başlanılıb. Rüksarə Axundov var idi. Evləri satırdı 5000 10000. Ona görə etiraz elədiyimizə görə bizi tutublar. İndi də satır. İndi də hədə qorxu gəlir ki, duxum indi Rüksarə Axundovanı çıxardıblar. İndi deyir ki, duxum var deyir kanalizat çağır danış. Yenə də anası atası uşaqsan da yetimsən. Sənə bastıracaq əllə ayaqla heç kimin də xəbəri olmayacaq. Demə Vüqar Behbudov, Rüksarə Axundova birinci kim tutdurub? Belə həmin adamlar. Onlar harda işləyir? Sosial müdafiə nazirliyi. Bəli, bəli, bəli. Sosial müdafiə agentliyində işləyirlər. Şərrətdiri basdırır. Yəni ki, indi bir dənə bir söz deyim qalım sizə konkret olaraq. Yəni burada məsəl üçün fiziki cəhətdən də, əqli cəhətdən də, məsəl üçün zəif olan internat uşaqları var, məsəl üçün qazilər var, şəhid ailələr var, qoca insanlar var ki, məsəl üçün burdan şəhərə zada geyib gəlməyə zada konkret çox əziyyət çəkirlər. Bir dənə avtobus vermirlər ki, bir dənə burdan elə bir dənə fırlanıb keçsin. Olur, yəni ki, olur, o şey olsun. Əvvəl olub, o vaxtı olub. Yəni ki, buralıq olmamış. Bir dənə uşaqlar da. Bir iki dənə uşaqdır. Hə, gəlir, gəlir. Ümumi problemi sizin görüb gözün əlindən. Buranın ümumi problemi. Həsənov Eldən Ziyadın oğlu. Sumqayıt şəhərindən oktyabr ayında köçmüşəm. Buranın birinci problemi işıqlandırma problemidir. Burada istər kateqoriyası gözdən əlli olsun, istər vətən müharibəsi qalsın olsun, istər şəhid ailəsi olsun. Əksəriyyəti yəni sağlamlıq imkanları məhdud insanlardır. Ayın rahat bir 10 günü qaranlıqdır burada. Burada da yəni gözdən əllilər üçün, yəni belə deyim də, axşam oldu, həyat onlar üçün sönür. İkinci növbədə lift problemidir. Dəfələrlə az qalıb bir dəfə lifti qırmışdım. Amma bu uşaq mənim uşağımdır. Balaca uşaq liftə qalmışdı. Onu liftə aralayıb çıxartmışam. Çıxardandan sonra lift avtomatik düşüb aşağı. Dəfələrlə o problemlərlə də bağlı Abşeron icra hakimiyyəti nümayəndələri də gəlmişdi bura. İndi buranın özünün nümayəndələri onlar da gəlmişdi. Başın oturur burada hər yaxşı olacaq hər şey. 3 ayda yaxşı heç bir şey yoxdur bizim üçün. 3 ayda yaxşı bir şey yoxdur. Sumqayıtda mən belə deyim də indi deyirlər ki, o biraz apasın adamdır, nəysə, mən deyirəm. Öldürəcəksələr də öldürsünlər. Sədaqət Əsədova, Sədaqət Əsədova. Burada inanmıram ki, elə bir insan yoxdur ki, Sədaqət Əsədovanın zülmündən yan keçsin. Kimdir Sədaqət Əsədova? Sədaqət Əsədova evlər idarəsinin rəhbəri olmalıdır. Hal-hazırda da oradadır. Cəfər Cabbalı klubunda oxuyur. Rüşvət xor. Şəxsən mənim özümdən 10 minə yaxın pul istəmişdi. Vermədim. Ona görə də 4 il mən gözləmişəm. Növbəm çatmasına baxmayaraq gözləmişəm. Siz də internet məktəbinin məzunusunuz? Uşaqlar danışsın, qardaş, buranın ümumi problemdir. Yəni tək mənlik deyil ki, şəhid ailəsinin şəhid ailəsinin sözü var. Deyə bax hamısının de. Şəhid ailəsindən alır. Anna, siz özünüzü təqdim edin. Yusifova Sevil, Fuadın anasıyam. 99-un şəhididir. Ana qurban, məni Sədaqət 2000 dollardan təri məni bax bax neçə illərdir məni bax gətirdilər saldılar bura. Məni əllərində oynatdılar. Girəm mənə ev verdilər. Mənim evimi başqa adama satmışdılar. Mən gəldim düşdüm indi bura. Burada avtobus yox. Getməyə yol yox. O günlər burdan çıxmışam avtobusa çatmaq üçün üzü üstə yıxılmışam yerə. Ürək xəstəsiyəm.
Lifit düzəməli işləmir, işıq olmur. Qaranlıqda bab eləsinə kör-körü mən hasar sarlam qapını açıram. Yəni ki, çox əziyyətdir burada. Baxan yoxdur, bir insan yığırıb burada demir ki, ay balam biz belə yaşayırıq, qoyun deyirik ki, gətirib bizi salmışsınız bura. Avtobus belə işləsin, itlər dolu, çıxmaq olmur, səsindən yatmaq olmur. Belə mümkünət yoxdur burada. Elə bir nahırdır, bura elə bir nahırdır. Bunu bilmirəm. Başqa orada fermadır var, fermanın inəklərdir. Qoy bu uşaq danışsın indi, ana. Əsaslar belə uşaqlardır. 2 dənə internat məktəbini bitirmişəm. Hərbi xidmətimə gedib gəlmişəm, 2 dənə körpə balam var. Dəfələrlə şikayət eləmişəm sosiala da, icraya da, yəni hamında qəbulunda olmuşam. Heç kim mənə, yəni deyirəm 2 dənə körpə uşağım var. Qalmışam çöllərdə. Və sosialda da olmuşam, müdafiə nazirində. Dəfələrlə icra başçısının qəbulunda da olmuşam. Bizə heç bir xəbər yox. Mənə axırıncı dəfə mənə kağız verdilər, apardım, təqdim elədim ora. Dedilər, bir həftəyə sənə xəbər verəcək ki, yəni evlə bağlı. Verməyiblər. Onun bunun evində qalır burada. 10 ildə hərbidən gəlmişəm, bayaq əziyyət çəkirəm. Bu körpə uşaqlarda mənimdir, bu ikisi də. Sizdən bu ev verilməyir. Yox, burada fermada işləyirəm, günə 15 man. Bu qardaşa verməyib, mənə verilməyib, zat var, ona verilməyib. Zəng eləyirəm ki, zəng eləmişəm Sosial Nazirliyinə ki, axşam bu uşaqları padvalda yatırmışam. Bu uşaq evinə verilən binaların padvalında. Bax, bizim evdə yatır, gəlin evində yatır, padvalda yatır, valla. Deyə, bizi yetsinə yoxdur, deyir. Sənə nə vaxt deyir, icradan deyir, bizə xəbər gələr, onda biz sənə deyir, mənzillə təmin eləyərik. Birinə ən ölü yeri, bir dənə bu internat məktəbinin uşaqlarına 5 ilə, 10 ilə ev veriblər. İndi mən gözləyim bu 2 körpə uşaqla 10 ilə mənə, 10 ildən sonra bu əlbiyə gedəcək, əsişəri gedəcək. Bir dənə də bu qız uşağıdır, bu da oğlandı, bu da qızdır. İndi mən nəyini, nətər eləyim? Bir otaq niyə verir? Nicat, bu Xəzər TV-də olub. Azərim İsaliyə etibar oldu. Mənə müraciət eləmişəm Sosiala Təhsil Nazirliyinə. Hal-hazırda verilməyib ev, fırladırlar mənə də. Burada hələ qardaşımı yanındayım hal-hazırda. Yaşayıram, yəni gözləyirəm mənə də versin. Mən də ailəm, bir oğlum var, onu yaşayıram. Yəni əziyyət çəkirəm. Xahiş edirəm ki, yəni mənə də nəzərə alsınlar, tezləşdirsinlər, evi versinlər. Qardaşın evi necə kvadrat? Onda da 40 kvadratdır. Bir otaqlı. Məcbur. Məcbur. Bax, hamısı evləri satırlar, satdığa qoyurlar. Aposov Nicat, neçə dənə də kanala çıxmış ha, bir ildən artıqdır sosial gelib gəlir. Bizə ev vermirlər, bax, tüm evləri satdığa qoyurlar. Bəli, bəli, mən neçə də... Ha? Heç nə, heç bir şey deyək, gözün verəcək. Bax, satdığa qorbanımızı evlən. Niyə? İnternet uşağı hamı çöldədir. Valla deyəm, hamı çöldə qalır. Onları hər şeylə təmin eləmişik. Dövləti bizim gözümüzdən salırlar. Baba, bu nazirlər. Mən istəyirəm ailə quram, hal-hazırda mən də verirəm burdan 40 kvadrat. Hamısı eyni kvadratdır. Balaca qardaşım məndən qalır, mən də ailə qurmaq istəyirəm, qardaşımın gədəsi yeri yox. Qardaşımı fırladırlar, bir dəfə tutdurublar. Nəyin ki, subayam da, verin 2 otaqlı, gələcəkdə ailə quracam da, onu nəzərə almırlar. Yəni, neçə dəfələrlə bildirmişəm, yəni, yenə də... Boş-boşuna yola verirəm. Məzum Qarabağ veteranıyam, Qarabağ veteranıyam. Bəli, bir dəfə məni tutdurdular orada, mən çöldə qalırdım. Müharibədən gələn kimi çöldə qalmışam. Mənim özümü tutdurdular mən orada. Soram orada rəis bildi ki, Qarabağ veteranımızad oyanmayan bıraxdı. Soram qardaşıma inişdilər, qardaşımı tutdurdular, evin zadını vermirlər, yola verirlər. Qardaşım nə etsin? 18 yaşı tamam var. Biz dədiyimiz üçün mütudurlar sizi? Bəli, bəli, bəli. Mən sinif yoldaşım, o heç nə aparla bölməyə saxlayırlar. Vüqar Behbudov. Şəxsən sosial agentdir. Sosial agentliyin işçisidir. Bizim istəyimiz İTOQ-da bir söz nədir xanım? Siz ona görə dəvət olunmuşsunuz ki bura, uşaqlar tərəfindən. Mən indi deyiblə gəlib düşmüşəm bura. Mən gördüm, gəlmişsiniz, gəlib dərdimi deyim. İndi bizim ümumi olaraq məqsədimiz odur ki, bizi çağırmasınlar dəqiqə başı, gəlin.
üçüncü gün gəl, beşinci gün gəl, buradan ora yol pulu verənə kimi elə balalarıma sonra izlərəm. Nümayəndə ayrılsın oradan, yola verən nümayəndə yox ha, problemə baxan nümayəndə. Ayrılsın, gəlsinlər bura, bir gün təyin eləsinlər, həmən burada padvallar boşdur, stolları düzək, oturaq. Sivil qaydada problemlərimizi bir-bir duraq deyə, onlar da bizə desinlər ki, problemin qaynağı nədir, bu nədir. Yəni sivil qaydada gəlsinlər özləri. Biz burdan Bakıya gedə bilmirik, bu üst saradır. Dağlardır, bu binaların ölçüsü dağdır. Dağlara gətirib atıblar bizi, heç vaxt biz bu ərazilərdə yaşamamışıq. Bakı ərazisində böyümüşük, tanışlarımız oradadır, həkim, doktor uşaqları ora apardı. İndi burada heç kimi tanımırıq, bilmirik neyniyə. Gəlsinlər nümayəndə ayrılsın, gəlsinlər bura, boş evlərdə. Xahiş eləm, uşaq sayına görə hökumətimizin tikdiyi evlərdir də. Gəlsinlər iki otaq, üç otaq uşaqların sayına görə verilsin. Satışa çıxarılınca verilsin uşaqlarımıza da nə olacaq ki? 200 otaqda qalmaq, üzr istəyirəm, mümkün deyil. 3 uşaqla 40 kvadraturalı evdə yarısı bölünüb, üzr istəyirəm, sanitarqov uşaqla yarısı bölünüb balkona 40 kvadraturalı. Gör neçə kvadratura qalır? 30-28 kvadratda 3 uşağı saxlamaq mümkün deyil. Bu olsaydı 30 il bundan qabaq, biz deyərdik ki, dövləti başa düşürük, müharibədən çıxmışıq çətin. Amma indi biz inkişafa doğru gedirik axı. Hər gün bizi biz Amerika ilə, Avropa ilə müqayisəyə gətirirlər bəzi insanlar. Və müqayisə olunuruqsa, bu nə deməkdir? 3 dənə uşaqla mən bir otaqda yaşayayım. Bu mümkünə bərabərsiz. Nümayəndə gəlsin, 2-3 dənə nümayəndə ayrılsın, gəlsinlər, gün təyin olunsun, oturaq, dərdimizi sivil qaydada deyək, cavabımızı alaq. Bəlkə deyilən cavab bizi qanı eləyəcək. Deyəcək ki, buna görə vermirik. Amma indi hal-hazırda biz gedirik ora. Bizə deyirlər, ikinci gün gəl, üçüncü gün gəl, dördüncü. Bu gün mən işə getməli idim. 30 manat pul qazanıb, üzr istəyirəm. 10 manata uşaq yeməyi alıb, 20 manata pampres almalı idim. O gedə bilmədim, siz gələcəksiniz deyə. İşimdən, gücümdən qalmışam. İndi bu gün mən bilmirəm, balalarıma nəyi dizdirəcəm. Ona görə də istəyirik ki, İTOP-da gəlsinlər, 2-3 dənə nümayəndə, burada bizi qəbul eləsinlər. Biz də dərdimizi, problemimizi, yəni deyək. Deyək ki, bizim problemimiz budur, budur. Biz sadəcə bunu istəyirik, başlamasını istəyirik. O qarda bölmüşük, çoxluq Bakıdır. Hər bir bölmüşük, bütün Bakıda. Vaxtı var, mən bu uşaqları padvalda yatırsıram. Mən bir dənə otağı girib, qapını qırıb, girəcəm içəri. Tələbimiz oldu ki, məsələn, 3 dənə, 4 dənə uşaqla, ailə ilə bir otağın içində yaşamaq olmur. Yəni, bir dənə bizim tələbimiz oldu ki, yəni bizi nəzərə alsınlar da, yəni heç bir şeylə biz ayrı seçkilik salmaq lazımdır. Yəni, bizim cənab prezidentdən bir dənə xahişimiz oldu ki, bizim bu evlə bağlı bir dənə özü sərəmcəm imzalasın. Yəni, bizdə elə uşaq var ki, evində bir dənə döşəyi yox. 2 ildən sonra mənim oğlum əsiyyət edir, bizdə uşaqlar üstdə əlildi, biri ayaqdan əlildi, biri gözdən əlildi. 3 dənə övladı var, o bir otaqda o əlil insanlar çox əziyyət çəkirlər. Valla o cənab prezident bütün şəraiti yaradıb. Sadəcə olaraq cənab prezidentə məruzə eləyəndə yalandan məruzə eləyir. Çəkilişdə hər şey var. Yetimlərə o evləri verəndə heç nə yoxdur. Heç bir Acından ölürlər. İş görücü acından ölürlər. Bax bu dəqiqə gedək istəyirsiz saxlayarsınız kameranı. Gedib burada evləri çəkərik. Yerdə yatırlar uşaqlarımız. Heç bir əşya yoxdur. Amma siz bayaq vurğuladınız ki, ya prezidentə deyəndə təqdim olunanda birinci mərtəbə zat ki. Bəli, gözəl ev şəraiti. Ev şəraiti gözəl, aboylu, zatdı falan filanını. İndi köçürsən evə, ev bir aya tökülür adamın üstünə gəlir. Bundan əlavə şərait əşya vermədilər. Əşya heç bir dənə qaz sobası veriblər. Onu da daha verməsələr nə olacaqdı, harada tapacaqdır. Bir dənə qaz sobası veriblər. Şey. Nə paltaryon maşını, nə xaldenik. Verilib ey bunlar. Prosa yiyintiyə gedilib hamısı. Kim yiyib, necə yiyib, onu biz bilmirik. Çünki bizə bizə evlər veriləndə sənəddə yazılıb ki, invertarlara qol çəkin. İnvertar nə deməkdir? İnvertar bütün əşyalar deməkdir. İnvertara qol çəkmişik necə? Necə qol çəkmişik? Deyib ki, var orada. İnvertara qol çək, ged ora. İndi
invertora qol çəkib gəlmişəm bura, görürəm invertor yoxdur evin içində. Deyirəm invertor anı komendata deyirəm. Deyir ki, orada qoradın. Gedirəm ora, deyir hə, səni basaram qoduqluğa. Bir ayda mənə basdırdılar qoduqluğa. Qoduqluğa deyəndə şeydə sutqalıq bir nəqədə. 15 sutqa. Dedim ki, niyə məni tutursuz? Deyir ki, sən polisi söyürsənsən. Ah, harda söymüşəm, necə söymüşəm? Gəlmişəm invertoru tələb eləməyə. Sənəddə yazılan invertoru tələb eləməyə. Burada sadəcə bax mən yəni bildiyim qədər problemlər, yəni evlə bağlı elə bir problem yoxdur, amma sadəcə problem odur ki, bax küçədə sahibsiz itlər çoxdur. Sənin işıqların bəzən yanmır. Bəzən yanmır. Və bir də ən böyük problem baxın burada sənin üçün problem yoxdur. Bizim üçün problemin deyilsə, sənin problemə görə. Qardaşım, 5 dənə uşaqla bir evdə 4 otaqda yaşayır. Burada sırf Qarabağ əllərdir, qazilər falan. Burada baxın, bütün müavinətlərini beynəlxalq bankalar. Bura bir dənə bankomat qoyur. Yaxınlıqda market yoxdur.